Beləliklə qarşınıza çıxış edir alqışlarınızla elimizin gözəl müğənnilərindən biri olan Fuad Bayramov. Çox sağ olun sizlərinizə görə. Əziz və hörmətli elimizin, obamızın gözəl və dəyərli insanları. Bayramımız mübarək olsun. Allahdan arzum odur ki, bu gözəl bayram bütün elimizə, obamıza, millətimizə və vətənimizə, Türk dünyasına düşərli olsun. Hər bir yerdə, obada toy edin olsun, yarın. Elimiz var olsun. Və bu gözəl günün təşkilatçılarına öz minnətdarlığımı bildirirəm. Bütün sənətkərlər adına sizlərə də xoş gəldiniz deyirəm. Musiqisi Səfər Əliyevin, sözləri isə Vahid Əliyevin olan Gürcistanlı Azəriyyə mahnısı olacaq inşallah. Uzun Tağa, Gəncəli, Qabal Qaracalar, Allahın eşkili dayımcalar. Allahın heç vaxt yerimizdən, obamızdan, qara yerlər əstirməmişdir. Həməşə xeyir iş olsun. Let's have a
Azerimiz olsun. Her çocuklarımızdan görmesin. Bayramımızın mübarek olsun. Çok sağ ol Fahri kardeşim.